Buyurun. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Tərtər rayonunda yeni fərdi yaşayış evlərini şəhid ailələrinə təqdim edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Respublikamızın müxtəlif bölgələrində yeni mənzillər inşa etdirilərək Qarabağ müharibəsi əhliləri və şəhid ailələrinin istifadəsinə verilir. Bu istiqamətdə tədbirlər Yevlax rayonunda da davam etdirilib və rayon üzrə 2 ədəd yeni fərdi yaşayış evi şəhid ailələrinə təqdim olunub. Evlərin istifadəyə verilməsi tədbirlərində ölkə vətəndaşının rifah halının yüksəldilməsinin, o cümlədən Qarabağ müharibəsi əhliləri və şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsinin Azərbaycan Prezidenti Cənab İlham Əliyevin uğurlu sosial-iqtisadi inkişaf strategiyasının başlıca hədəflərindən olduğu vurgulanıb. Ümumilikdə Tərtər rayonunda Qarabağ müharibəsi əhliləri və şəhid ailələri üçün 20 fərdi yaşayış evləri tikilir. Onlardan 3-ü bugün tam tikilib hazır vəziyyətdə şəhid ailələrinin istifadəsinə verilib. 11 fərdi yaşayış evləri isə yaxın zamanda tam hazır vəziyyətə gətirilərək vətəndaşların istifadəsinə veriləcək. Yeni fərdi yaşayış evlərlə təmin olunan şəhid ailələri onların hər tərəfli təminatına, həyat şəraitinin yaxşılaşdırılmasına göstərdiyi yüksək diqqət və qayğıya görə Azərbaycan Prezidenti Cənab İlham Əliyevə dərin minnətdarlıqlarını ifadə ediblər. Əliyev Əli Cümşədoğlu, ikinci qrupa Qarabağ əliyəm. Harada döyüşdürmüşsünüz? Biz polis olaraq bütün sahə ərazilərdə döyüşdə olmuşuq, Çıldıranda olmuşuq, Qoçaqotda. Ümumiyyətlə, Marquşamanın 2 dəfə alınmasında iştirak eləmişik. İndi qabaqda çox ailəli bir yerdə yaşayırdıq. İndi sağ olsun Prezidentimizin qayğısı sarcəsində bizi nəzərə aldılar. Bizə evlə təmin elədilər. Ailədə necə nəfərsiz? Ailədə uşaqlar çoxdur. Yola salmışam. Bir yoldaşım, bir xəstə əlil bacım var. Bir də mənim bir oğlumdur. 4 nəfərik. Hansı vaxtdan ölmüşdünüz? Ev növbəsinə? 2004-cü il. Mən çox minnətdaram prezidentimə. Elə sağ olsun, sağ olsun. Bizi evlə təmin eləyir. Bütün pensiyalarımızı artırıb. Prezident təqaidi ilə bizi təmin eləyir. Bundan gözəl ölkə harada var? Harada belə gözəl prezident var. Həm də bu yeni il qabağı sizə bir hədiyyə oldu da bu evə. Bu yeni il qabağıdır, sağ olsun. Biz yeni il padarqası kimi bizim evlə təmin edirlər. Təzə evimizdə, yeni ilimizi təzə evimizdə keçirdəcəyik. Çox minnətdarım. Prezidentimizə, onun ailəsinə, nazirliyə, işləyən qüvvələrə, zəhməti nə qədər insanın bu evlərin tikilməsində zəhməti keçibsə, hamısına minnətdarlıq eləyirəm. Sağ olsunlar. Siz də sağ olun. Siz də sağ olun. Çox. Evlərdən təmin olunub, Qarabağ əlləri, şəhid ailələrinə evlər tikilir, mənzillər tikilir, maşınlar, avtomobillər verilir. Bütün bunlar hamısı dövlətimizin bizə olan qayğısıdır. Çox sağ olun, minnətdarıq. Minnətdarlığımızı bildirir prezidentimizə, dövlətimizə. Bugündən sonra da yəni biz də bir vətəndaş olaraq daim prezidentimizin yanındayıq. O baş komandanın əmrinə hazırıq bir əsgər kimi. Çox sağ olun, minnətdarıq. Təşəkkür edirik. Buyurun. Çox sağ olun, minnətdarım. Çox sağ olun. Çox sağ olun, minnətdarıq. Sağ olun, çox sağ olun. Çox sağ olun. Sağ olun. Bu Qarabağ əlləri də bunlardan istisna deyil. Daim o dövlətimizin, prezidentimizin həmişə qayğısı əhatəsində olubdur. Məhvalı Sosial Müdafiəsi Nazirliyinin Dövlət Sosial Müdafiə Fondunun Tərtər rayon şöbəsi müdiri Telman Mehdiyev. Mən bu ev barədə danışıram. Möhtərəm Prezident İlham Əliyevin sosial siyasətin mərkəzində vətəndaş amili durur. Bu vətəndaş rifahının təminatı istiqamətində tədbirlərin genişlənməsi illərlə artır. Əhalinin həssas qrupu, şəhid ailələri və Qarabağ müharibəsi əhalilərinin sosial müdafiəsinin gücləndirilməsi, onların rifahının yaxşılaşdırılması dövlət siyasətinin tərkib hissəsidir. Bu siyasətdə həyata keçirilməsində Əmək Vəli Sosial Müdafiəsi Nazirliyinin rolu böyükdür. Bu məqsədlə icra olunan proqramlardan Qarabağlı şəhid ailələrinin mənzil və fərdi yaşayış evlərinin tikilməsi tikilir. Bu kateqoriyada olan şəxslərə hal-hazırda Tərtər rayonunda 2 nəfər Qarabağ müharibəsi əhalilərinə bugün evlərin açarlarını təqdim edirik.